Qarabağ dünən, Qarabağ bugün, Qarabağ sabah qısametrajlı filmin təqdimatı keçirilib. Azərbaycan Slavyan Gənclər Assosiasiyasının eyni adı layihəsi çərçivəsində ərsəyə gətirilən ekran əsəri Qarabağ həqiqətlərini özündə ehtiva edir. Qısametrajlı filmin Bakı ilə yanaşı, ölkənin bir sıra regionlarında da təqdimatının keçirilməsi nəzərdə tutulur. Film bir sıra ölkələrdə də nümayiş etdiriləcək. Qarabağ tarixinin müqayisəli təhlilinə həsr olunan filmin daha geniş coğrafiyada yayımlanması üçün xüsusi proqram hazırlanıb. Qarabağ təkcə Azərbaycanın yox. Əsas məqsədimiz ondan ibarətdir ki, həm ölkə daxilində gənclərimiz Dağlıq Qarabağ münaqişəsi ətrafında baş verən prosesləri dərindən bilsin, tarixini öyrənsin. Eyni zamanda biz qısa zaman kəsiyində filmi rus, ingilis və türk dillərinə tərcümə edərək xarici auditoriya üçün təqdimatını etməyi düşünürük. Bugün təqdim etdiyimiz filmdə məhz Dağlıq Qarabağın tarixinə səyahət etməklə, video formatlı bir film təqdim etməklə biz həm də bir növ öz vətəndaşlıq borcumuzu həyata keçirmiş oluruq. Biz çalışmışıq ki, ümumiyyətlə, bu filmdə qısa zaman çərçivəsində Qarabağın tarixini, bugününü və sabaha gözləntilərimizi bu haqda deyək. Arzu edirik ki, Qarabağ qayıtsın və hətta o qayıdandan sonra axırıncı olaraq bu xəbəri biz verək.